Biləsuvarda Şəhid İqbal Aslanlının və Babək Mahmudlunun xatirəsinə həsr olunmuş güləşin sərbəst və Yunan-Roma növləri üzrə 2-ci Respublika turniri keçirilib. Əvvəlcə turnir iştirakçıları və vətən müharibəsi şəhidlərinin valideynləri Şəhid İqbal Aslanlının yaşadığı küçədə inşa edilmiş şəhidlər xatirə kompleksini ziyarət ediblər. Qeyd edək ki, Biləsuvar rayonunda dünyaya göz açmış hər iki şəhid İqbal Aslanlının və Babək Mahmudlunun özləri idmançı olmaqla yanaşı Azərbaycan ordusunun qüsursuz hərbi xidmətçiləri olub. Onların 2-ci Qarabağ müharibəsində göstərdikləri şücayətləri isə ən yüksək orden və medallara layiq görülüb. Daha sonra Biləsuvar rayon Olimpiya İdman kompleksində yeniyetmələr üzrə Respublika səviyyəli turnirin açılış mərasimi keçirilib. İdmançılarla bərabər açılış mərasimində şəhid ailə üzvləri, turnirin izləyiciləri, habelə rəsmi qurumların rəhbərləri iştirak ediblər. Turnirin açılış mərasimində Biləsuvar rayon icra hakimiyyətinin başçısı Faiq Gürbətov, Biləsuvar rayonundan seçilmiş millət vəkili Bəhruz Məhərrəmov çıxış edərək şəhid xatirəsinə həsr edilmiş hər bir tədbirin əhəmiyyətindən bəhs ediblər. Daha sonra şəhid valideynləri çıxışları davam etdirərək turnirdə iştirak edən idmançılara uğurlar arzulayıblar. Bu günləri Biləsuvar rayonunda Aslanlı İqbalın xatirəsinə və Babək Mahmudlu balamızın xatirəsinə keçirilən yarışda iştirak edirik. Bütün gələn qonaqları salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İnşallah məqamları uca olsun. Öz adımdan, bütün şəhid ataları adından, yarışın təşkilatçılarına öz minnətdarlığımı bildirirəm. Allah dövlətimizi qorusun, ordumuzu qorusun. İnşallah ki, güclülər qazansın. Allah bizim bu cavanlara can sağlığı versin, Allah ordumuzu qorusun. Bir də Allah bizim bu idmançılarımıza can sağlığı versin. Kim güclüdür o qalib olsun. Qeyd edək ki, Aslanlı İqbal İlqaroğlu 1997-ci il avqustun 10-da Biləsuvar rayonunda anadan olub. 2015-2019-cu illərdə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasını bitirib. 2019-cu ildən Ağcakənd kəndi yaxınlığında Ballıqaya istiqamətində və Mingəçevir rayonunda yerləşən ən sayılı hərbi hissələrdə kəşfiyyat bölüyündə həqiqi hərbi xidmət keçib. İqbal Aslanlı vətən müharibəsi zamanı Talış kəndi istiqamətində gedən döyüş əməliyyatları zamanı qəhrəmancasına şəhid olub. Vətən uğrunda cəsur döyüşçü və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Keçən ayın sonunda keçirilən Olimpiya Döyüş Liqasında qatıldığım MMA döyüş növü üzrə və Biləsuvar şəhidlərimiz Aslanlı İqbal və Mahmudlu Babəkin xatirəsinə həsr elədim öz döyüşümü və döyüşü nokautla başa vurdum. İndi isə Biləsuvar rayonunda keçirilən 4 günlük güləş növü üzrə yarışda, bəli turnirdə bütün idmançılara uğurlarımızı arzuluyor, uğurlar arzuluyor. İnşallah bütün idmançılarımız, bütün şəhidlərimizin adını qaldıra dünya arenalarında və Azərbaycan bayrağını daimi uca zirvələrdə tutar. Babək Süleymanoğlu Mahmudlu 1995-ci ilin noyabrın 27-sində Biləsuvar şəhərində anadan olub. 27 sentyabr tarixindən torpaqlarımızın işğaldan azad olunması uğrunda mübarizədə Babəkin Cəbraildan başlayan döyüş yolu Zəngilana, Qubadlıya dək uzanır. Füzulinin azad olunmasına görə, Şuşanın azad olunmasına görə və Xocavəndin azad olunmasına görə həmçinin vətən uğrunda medalları ilə təltif edilib. Biz 2-ci ildir ki, bu yarışı keçiririk. Vətən müharibəsi şəhidi İqbal Aslanlı'nın xatirəsinə həsr olunmuş sərbəst güləş üzrə 2-ci Respublika turniri, Babək Mahmudlunun xatirəsinə həsr olunmuş Yunan-Roma güləş üzrə 1-ci Respublika turniri keçirilir. Turniri 15 komandadan 250-dən çox idmançı iştirak edir. Bu yarışı keçirməkdə məqsədimiz odur ki, vətən müharibəsi şəhidlərini gənc nəsil tanısın, gənc nəsil vətən ruhunda böyüsünlər. Biz çalışacağız ki, bu yarışı hər il keçirək, hər il şəhidlərimizin xatirəsinə həsr olunmuş belə respublika turnirləri gələcəkdə bu yarışı beynəlxalq arenalara çıxardaq. Rəhmiyyə Hüseynova, İlqar Mustafayev, Dünya TV.